Əl-vəkil. Vəkil yəni işləri lazımınca mükəmməl şəkildə tənzimləyən. Vəkil elə dini mətnlərdə bu çox istifadə olunur. Qurani-Kərimdə də var. Vəkil yəni işləri lazımınca mükəmməl şəkildə tənzimləyən. Allah vəkildir. Bu mənada ki, yəni insan bəndə öz bütün işlərini Allaha tapşırır və Allah da mükəmməl şəkildə o işin öhdəsindən gəlir. Bilirsiniz nə üçün? Bəndə özünə aid nə varsa o işi yerinə yetirməlidir. Yəni maddi səbəbləri yerinə yetirdikdən sonra artıq çəkil kənara. Çəkilsən kənara, deyirsən İlahi, mən sənə burada vəkil qərar verirəm, sənə təvəkkül edirəm. Yəni mən maddi səbəbləri yerinə yetirdim. İndi bundan sonra nə baş verəcək, necə olacaq? Artıq o mənəvi səbəbləri gerçəkləşdirən sənsən və sən həqiqətdən xəbərin var, gələcəkdən xəbərin var. Hətta mənim zərər və xeyrimi sən məndən daha yaxşı bilirsən. Necə ki, Qurani-Kərim deyir, sizin elə şeylər var ki, siz onu xoşlayırsınız, amma o sizin zərərinizədir və elə şeylər var ki, sizin ondan xoşunuz gəlmir, amma o sizin xeyrinizədir. Yəni Allah demək istəyir ki, əslində ən gözəl vəkil mənəm. Mən bilirəm sənə nə xeyirdir, mən bilirəm sənə nə zərərdir. Səni axı mən yaratmışam. Sənin axı tərbiyə edənim mənəm. Vəkil yəni bu mənada ki, insan qəlbi ilə təvəkkül etməlidir. Yəni İlahi, mən lazımı boynuma nə düşdüsə, vəzifəm nə idisə onu elədim. İndi mən ümidimi üzməməliyəm. Bütün işlərimi sənə tapşırıram. Hər şeydən sən qüdrət sahibisən. Lazım olsa yerinə yetirəcəksən. Məsləhətimdirsə yerinə yetirəcəksən. Sən gələcəyi bilirsən, qeybdən xəbərin var və gələcəkdə əgər problem olacaqsa, bilirəm ki, sən məsələn bunu icazə verməyəcəksən. Problem deyilsə, yaxşı bir şeydirsə buna icazə verəcəksən. Ən gözəl vəkil sənsən. Ona görə də Allahın adlarından biri vəkildir. Bu mənada ki, insan bütün işlərini gördükdən sonra, öz vəzifəsini yerinə yetirdikdən sonra bütün qalan hər şeyi Allaha tapşırır. Ən gözəl vəkil olan ni'məl vəkil deyirik də, ən gözəl vəkil. Ən gözəl olan vəkil Allaha tapşırırıq və Allah əgər öz bəndəsini xeyrinə olsa o işi yerinə yetirəcək. Hər halda istəyirməsəm onu yerinə yetirdi, yetirmədi, xeyrini Allah fikirləşir, bəndəsinin xeyrini fikirləşir və qeyd edim ki, bu vəkillik, təvəkkül etmək qəlbən olmalıdır. İnsan dildə yox, qəlbi ilə Allaha təvəkkül etməlidir və aram olmalıdır. Allahın vəkil isminə iman gətirsə, insan aram olur öz işində.